Tekvando Azərbaycana necə gəlib? Keçən əsrin 70-ci, 80-ci illərdə gənc və cavan adamlarda şərq döyüş növlərinə maraq həddən artıq çox böyük idi. Lakin SSR dövlətində bu şərq döyüş növlərinə qadağalar olduğunu görə növlər gizli şəkildə keçirdi. 1989-cu ildə Azərbaycanda, Bakıda bir neçə yerdə tekvando adlanan idman döyüş növü açıldı. 1989-cu ildə açılan birinci bölmələr Beynəlxalq Tekvando Federasiyasının qaydası ilə məşqlər keçirdi. 2000-ci ildən isə başlayaraq bu qaydaları dəyişdik və Dünya Tekvando Federasiyasının qaydaları ilə məşq keçməyə başladıq. Verilişimizin bugünkü mövzusu tekvandodur. Tekvando döyüşü 3 round 2 dəqiqədən ibarət olur. Adətən yəni vurulan zərbələr idmançının yəni kəmərdən yuxarı, ayaq zərbələri kəmərdən yuxarı. Qarın zərbələri 2 xal, başa dəyən zərbələr isə 3 xalla qiymətləndirilir və burada dönmə zərbələri də var. Dönmə zərbələri hansı ki, yəni məsələn göstər, diçəyi. Bu zərbələr əgər gördüyünüz sensora dəyirsə, yəni ayaqda da qoruyucu sensor elektrondur. Yəni müasir taekwondo olan döyüşlər, bütün rəsmi döyüşlər elektronla hesablanır xallar. Əgər ayağındakı sensor, bu gördüyünüz jiletin üstündəki yum nöqtələr sensordur və ayağın üstündə də sensor olur. Normal dönmə zərbəsi dəyirsə, bu 3 xalına qiymətləndirilir. Və həmin zərbə, sən göstər başa. Həmin zərbə, bu zərbə yəni 3 xallıq zərbədir. Başa vurulan zərbə əgər dönməklə olursa, dönməklə göstər. Dönməklə olursa, bu zərbə artıq 4 xal qiymətləndirilir. ...93-cü ildə məlum səbəblərdən Qubadlı rayonunun Muğanlı kəndindən Sumqayıt şəhərində yerləşmişdik, orada yaşayardıq. Həmən hadisələrdən bir müddət keçəndən sonra atam belə bir fikirləşdi, bir qərar verdi ki, bir hansısa bir idman növü ilə məşğul olmasını. Bir gün evə gəldi və dedi ki, səni sabahlarım tekvando idman növünə aparacağım. Mən də o vaxt uşaq idim, gənc olaraq belə deyək, idman növünü, o belə deyək, qayda qanunlarını bilməsəm də, amma sevinərək, həvəslə sabahı gözlədim. May ayının 3-də atam məni Sumqayıt şəhərində Kaspi İdman Sağlamlıq Mərkəzinə gətirdi. Orada gəldik, Ələkbər İmamaliyevin məşqçiliyi altında məşqlərə başladıq. Mən tekvandoya təzə gəlmişəm. Onun görə mən ağ kəmər taxmışam. Tekvando ilə məşğulam. İmtahanlarımı yaxşı verdiyinə görə sarı kəmər taxıram. Mən Hüseyn Oğurla yerinə yetirdiyimə görə yaşıl kəmər əldə etdim. Mən 3 ildir tekvando ilə məşğul oluram. Mən yarışlarda qələbə qazandığıma görə göy kəmərə layiq görülmüşəm. Yarışlarda göstərdiyim nəticələrə görə mən qırmızı kəmər qazanmışam. Mən 6 ildir taekwondo ilə məşğulam, 2 qat Azərbaycan çempionuyam. İmtahandan yaxşı keçdiyimə görə qara kəmər sahibiyim. Azərbaycan taekwondosunun ümumiyyətlə bir insana bənzətmək olar. Yəni ki, insan həyata gəlir, sonra müəyyən mərhələlər keçir. Uşaqlıq mərhələsi, yeniyetmə mərhələsi, gənclik mərhələsi və bizim tekvando da təbii ki, təzə yarananda bir uşağa bənziyirdi. Çox şeyləri haradansa eşidib, tətbiq eləməyə çalışırdıq, haradasa görüb, yəni, öyrətməyə çalışırdıq. Tekvando idmançılarımıza fiziki və mənəvi cəhətdən sağlam olmağı, dözümlü və iradəli olmağı öyrədir. Yəni, bu idman növünə məşğul olan insanlar fiziki cəhətdən təbii ki, dözümlü olurlar, güclü olurlar, iradəli olurlar. Yəni, bu
idman növü insanlara bunu öyrədir. Yeniyetmə vaxtlarından bu idman növünə məşğul olan insanlar daha da güclü olurlar. Yəni ona görə də bu idman növünə məşğul olmaq üçün yeniyetmə vaxtlarına başlamaq daha məsləhətlidir. İldən bizim tekvando demək olar ki, tam ayağa qalxıb öz sözünü dünya arenasında deyə bildi. Məhz o illərdə MDB dövlətləri arasında deməli, birinci dünya çempionu Niyaməddin Paşayev məhz Azərbaycanlı oldu. O dövrlərdə bizim çoxlu Avropa və dünya mükafatçılarımız və çempionlarımız oldu. Fəqan Umudov, Rəşad Əhmədov, Məmməd və Gündüz Abdullayev qardaşları, Ələkbər İmaməliyev. Bu idmançılar çox gözəl nəticələr göstərdilər və sonra da öz fəaliyyətlərini məşqçilər kimi davam elətdirdilər federasiyada. Xüsusilə Niyamətdin Paşayevi qeyd eləmək olar birinci dünya çempionu kimi Azərbaycanda. İllər keçdi, biz başladıq, məsələn, Respublika çempionu oldum, ondan sonra beynəlxalq turnirlərə getdik, iştirak etdik. 2000-ci ildə Avropa çempionatında üçüncü yerə çıxdım, sonra Azərbaycan çempionatında qalib olundan sonra komandada 67 kiloqram çəkilərində dünya çempionatına yola düşdük. 40 gün öncə biz getdik Koreyaya, Koreyada orada bir neçə komandalarla təlim məşqlər keçdik, hazırlaşdıq və start verildi dünya çempionatına. Mən 62 kiloda Avropa çempionatında 3-cü yerə çıxmışdım. Eyni Yunanistanlı təmsil edən idmançı 67 kiloqram çəki dərəcəsində də həmin ilə 2000-ci il Avropa çempionu olmuşdu. İlk görüşüm bununla düşdü. Şüş atmaya belə baxdıq. Hər dəfə o vaxtda məşqçilər verirdi ki, baxın da, yəni rəqibləriniz kimlərdir. İlk görüş belə deyək də Avropa çempionu ilə 1 il bundan əvvəl olmuş Avropa çempionundan qarşılaşacağımı bilirdim. Amma həqiqətən də ora doğrudan da belə məşqçilərimiz və ümumi komanda olaraq, federasiya olaraq yüksək səviyyədə hazırlaşmışdıq. Axşam yatanda bir anda sabah durub, saat 8-də yerimə qalxıb yarışa gedəcəyimi fikirləşirdim. Amma hər özümdə belə içimdə o his var idi ki, sən güclüsən, sən burada qalib ola bilərsən, sən burada cavan gənc olmağa baxmayaraq, sən qalib gələ bilərsən. Sadəcə olaraq hər kəs burada qalib olmaq üçün gəlib, sən də onlar o idmançılardan biri. İlk görüşümü belə deyə, yüksək xal hesabı ilə qalib gəldim. O belə deyə, mənə də daha da inam gətirdi. Sonra ardıcıl ilk görüşümdən sonra 5 görüşdə qalib oldum. Yarım finalda da Dominikan idmançısını, yəni orada nakavt elədim. Orada da rəqibim belə deyək, o vaxtda bir cavan idik. Başından aldığı zərbədən nakavt olub yerə uzandı. Bir 15-20 dəqiqə qalxmadı. Bir anlıq sonra məni döşəkdən məni qalib elan elədilər və mən döşəkdən çıxdım. İlk gəlib komanda yoldaşlarıma verdiyim sual. Məni görən tutmayacaqlar. Deyirlər, niyə deyirəm, bəs o deyirsən, öldü axı. Deyirlər ki, bu idman qaydalarına görə birinci o ölməyib, sadəcə olaraq bir neçə dəqiqə sonra özünə gələcək. Gəldi, yəni götürdülər. Belə bir hadisələr oldu. Ondan sonra belə deyək, final döyüşünü belə özümə bir inam və güvənlə ki, bəlkə də illər sonra sən bu yerə çıxa bilməyəcəksən, final döyüşə bilməyəcəksən, bu şans sənin şansındır, qalib olmaq üçün əlindən gələni. Şükür olsun Allah ki, mən də orada qalib oldum. Himnimizi səsləndirdim, bayrağımızı uzatdım və vətənimizə qayıtdım. Son olimpiya oyunlarından bizim idmançımız Radik Sayev Qızıl, Milad Ərçəqani və Patima Tabakarova birinci medallarla vətənə qayıtdılar. İslam oyunlarında və Avropa oyunlarında komandamız komanda sayında birinci yer tutdu.
idman növündə cərimə qaydaları da var ki, tətbiq olunur. Əsasən qadağan olunmuş zərbələr, məsələn, idmançının döyüş zamanı rəqibin başına yumruq vurmağı, məsələn, boynundan tutub yerə yıxmağı, məsələn. Ümumiyyətlə sonra ayaqla kəmərdən, siz gördüyünüz kimi bura jilet və kaska, burdan kəmər, taekwondo idman növü kəmərdən yuxarı vurulan zərbələrə xal verilir. Yəni ayağa, bilərəkdən ayağa vurmaq və yaxud idmançı yerdədir, yerə yıxılan zaman bilərəkdən onun başına vurmaq və yaxud qarnına vurmaq. Bunlar yəni qeyri-qanuni saydığına görə, yəni qanunsuz zərbələrdir. Buna görə cərimə tətbiq olunur və hətta elə vaxt ola bilər ki, diskvalifikasiya ola bilər idmançı. Yəni bir hərəkət 2-3 dəfə təkrar olunarsa, idmançı döyüşdən diskvalifikasiya oluna bilər. Bütün döyüş idman növlərində olduğu kimi, taekwondo idman növü ilə də məşğul olan idmançılarda müxtəlif dərəcələrdə bədən zədələri olur. Əsasən, diz oynağının zədələri olur və zədələr də əsasən bu ayaqlarda olur həmişə. Yəni, bu əzələ dartılmaları olur, aşıq taban oynağı, diz oynağı, but çanaq oynağı və bel omo nahiyəsinin oynağının müxtəlif dərəcə zədələri həmişə rastımıza çıxır və bunu da bizim federasiyamızın həkim, fizioterapevt, masajistləri və idman rehabilitasiya institutunun həkimləri tərəfindən idmançılar müalicə olunurlar, rehabilitasiya dövrü keçirlər və yenidən idmana qayıdırlar. Taekwondo mənası T ayaq, kvon, yumruq, do, yol deməkdir. Və bunun elə adından bilinir ki, üstünlük döyüşdə ayaq fənlərinə verilir. Bu nədən irəli gəlir ki, qədim vaxtı döyüşçülər çalışırdı ayaq zərbəsi ilə atlını atdan vurub yerə salsın. Taekwondo idman növünün müəyyən prinsipləri var, hansı ki onun etikasını, etik tərəfini təşkil edir. Bu prinsiplərin əsası və birincisi nəzakətdir. Nəzakət, ona görə deyirlər ki, taekwondo nəzakətlə başlayır və nəzakətlə bitir. Həmçin düzgünlük, dürüstlük, təmizlik kimi ideyalar taekwondoda çox geniş yer tapır. She report the pimpin', nigga, back to trickin'. Hey ho! Get back to twerkin', back to workin'. Yaxşı nə varsa hər şey taekwondoda cəmləşir, mən belə deyərdim. Və ondan əlavə bir şey də qeyd eləmək istəyərdim ki, taekwondo təkcə rəqibi əzmək, döymək, məhv eləməkdir. Taekwondoda o qədilir ki, yəni zəiflərə düzgünlüyə tərəf durmaq lazımdır, zəifləri müdafiə eləmək lazımdır. Və həmçində ondan da əlavə bir şey də qeyd eləmək istəyirəm ki, idmançılar, gənc uşaqlar çox vaxt taekwondoya gələndə müəyyən komplekslər olur. Onlar kimisə qorunmaq üçün gəlir, kimisə müdafiə üçün gəlir, kimisə güclü olub hamına güc gəlmək üçün gəlir. Lakin taekwondoyla məşğul olandan sonra elə bil ki, bu cavan gənc uşaqlar dəyişir, onlar özlərinə inamı artır. Birinci növbədə özlərinə inamı artır və bu gələcəkdə də, onların gələcək həyatında da onlara çox böyük kömək edir. Taekwondo ilə məşğul olmaqla siz daxili qorxularınıza qalib gələ bilərsiniz. Bu idman hamı üçündür.